Salam, hoş gördük hörmətli tamaşaçılar. Bugün də maraqlı bir məkandayıq. Gedəcəyim yeri xəyalımda canlandıram, sanki nağıllar aləminə düşmüşəm. Yeri gəlmişəm, nağıl dedikdə nənəm yadıma düşdü. Həmişə bizə nağıl danışanda belə başlayardı. Biri vardı, biri yoxdu. Biney qədimdə, biz də sual edərdi ki, aynənə, niyə biney qədimdə, biney qədim nə deməkdir? Deyərdi ki, qadualım, biney qədim, yəni çox-çox keçmişdə. Elə biz də hazırda, hürmətli tamaşaçılar, çox-çox keçmişdə, biney qədimdə, yəni biney qədidə. Biz bura şeyini xalatla deyil, öz ayaqlarımızla gəlmişik və deyəsən artıq yerindəyik. Mən Bakın mərkəzinə gəlmişəm, vaxtında da çatmışam, amma Orxan nəsə deyəsən yubanır. Aa, xoş gördük. Xoş gəlmişsiniz bizim kəndimizə. Xoş gününüzə gələmişəm. Bu qurdu? Aha. Yaxşı. Bu illər heyvanlar üçün tələ rolunu oynayır. Necə? Necəliyini irəlidə danışarıq. Anda irəli. Binəqəri kəndinin ərazisinin 60-70 hektar ərazisi bu cürlən qır gölü olub. Qırla böyük ərazi. Bəli, böyük ərazidir. Bu da qırla zəngin olduğuna görə qədim dövrdə indi nəsli kəsilmiş heyvanlar buradan keçəndə və yaxud da quşlar uçanda burada deməli o... Keçə bilərik? Keçək, buyurun. Deməli, onlar göl effekti yaratdığına görə, onlar su içmək məqsədi ilə düşüblər bura. Amma yəni, burada... gün düşüb, şüşə effekti yaranıb və onları cəlb eləyib. Cəlb eləyib. Onlar da bura düşdükdən sonra, aydın məsələdir ki, həmin o qıra yapışıb qalırlar. Budur qalıqları. Bəli, sümüklərin qalıqları burada indi də qalıb. Maraqlısı da budur ki, bu heyvanlar ki, burada ilişib qaldıqdan sonra çıxmağa cəhd edirlər. Onlar çıxmağa cəhd elədikcə, hərəkət etdikcə daha... Digərlərini cəlb eləyiblər, özlərinə baxıb. Özlərində tələ rolunu oynayıb, təbii tələ rolu deyirlər buna. Buranın yaşı təxminən, deməli, alimlər hesablayırlar 200 min il bundan əvvəlki. 200 min il. 200 min il. 1938-ci ildə Azərbaycan Sənaye İnstitutunun 3-cü kurs tələbəsi Məstanzadə soyadlı bir tələbə bunu təsadüfən kəşf eləyib və bundan sonra 1940-cı ildən Azərbaycan İndiki Milli Elmlər Akademiyası geoloqları tərəfindən burada deməli, tədqiqat işləri aparılmağa başladı. İndin özündə də bu ərazi xüsusi olaraq qorunub saxlanılır və aparılır deyəsən işlər. Deməli, burada tapılan heyvanların böyük əksəriyyətinin nəsli artıq kəsilib və burada Binəqədi kərkədanı adında bir ilk dəfə olaraq həmin növdə olan heyvan məhz burada tapıldığına görə həmin ad da verilmişdi. Bundan əlavə kərkəzlər olub, iri öküzlər olub, müxtəlif heyvanlar olub, maral olub, hansı ki qeyd edirlər ki, maralın buynuzunun uzunluğu 12 metrdən artıq olub. Yəni, çox nəhəng heyvan. 12 metrdən artıq? Təsəvvür etmək belə çətindir. Təkcə buynuzu. Və buradakı bu tapılan sümüklər ki var, qalıqlar ki var, onlar hal-hazırda Milli Elmlər Akademiyasının Həsən Bəy Zərdabi adına Təbiət Elm Tarixi Muzeyində deməli sərgilənir. Çox maraqlı bir faktorundan ibarətdir ki, burada bitki növləri, ağac növləri də tapılır. Məsələn, biz bilirik ki, Abşeron təbiəti bir qədər quraqlığa meyilli təbiət, yəni burada yaşıllıq o qədər də çox deyil, amma buradan tapılan bitki qalıqları sübut edir ki, 200 min il bundan qabaq həmin bu ərazidə hal-hazırda Abşeron təbiətində xas olmayan bir yerdir ki, insan faktorunun nəticəsində həmin bitkilər və canlılar qarşısında yığılmaz təbiətli qiymətlər. Bundan əlavə burada arxeoloji qazıntılar qalıqlayır. Sonunda isə 2011-ci ildə Milli Elmlər Akademiyası tərəfindən burada yenidən arxeoloji qazıntılar aparılıb və ən maraqlı faktorundan ibarətdir ki, bu dəfəki arxeoloji qazıntılar zamanı yaşı 50 min ildən aşağı olan eksponatlar tədqiqata cəlb edilməyib. Yəni, daha qədim qalıqlar.
min il zamanı. Alimlərin tədqiqatına görə oranın 60 min il yaşı var. Binəqədidə tapılan ən qədim sümük isə 200 min il. Deməli, biz çox tarixi bir məkandayıq və siz bunu danışdıqca həmin o keçmişi, binəyi qədimliyi insan həm seyridir, həm də hiss edir. Bir maraqlı fakt oldu ki, biz əslində burada indi hal-hazırda dayandığımız bu yer ki var, biz heyvan qalıqlarından danışırıq, bu əslində bəşəriyyət tarixindən də qədimdir. Yəni, o heyvanlar ki, burada yaşayırlar, həmin vaxtda artıq insanlar hələ belə deyək də, mövcud deyil. Orxan, səhv eləmirəmsə, Birinci bu tərəfdə gördüyümüz minarənin arxasında olan hissədir. 1818-ci ildə tikilir. İkinci böyük bu günləri cəmaat namazı qılınan hissəsi isə təqribən 1909-cu ildə bu binanı, o binaya əlavə ediblər. Binəqədi cami məscidi adı ilə adlanır. O dövrdə Binəqədin beylərindən birisi Firudun bey olur. O gəlir, deyir ki, mən bunu istəyirəm, özüm dişim. Cəmaat razılaşmır. Və doğru surətdə də razılaşmadılar. Nəyə görə razılaşmadılar? Razılaşmadılar ki, hamısının burada əməyi olsun. Ona görə cami məscidi. Cümə məscidi, cami məscidi. Elə bu gün də belə adlanır və tanınır. Rəsmilərdə Binəqədi cami məscidi adı ilə adlanır. Diqqət eləsiniz, minarənin üzərində bir top... Bəli, elə gülləbaran izi var orada. Bəli, bəli. Bu hadisə 1918-ci ildə erməni daşçıraqlarının Bakıya hücumu zamanında olur. Burada bizdə vulkan palçıq
dağı var. Onun ətəyinə qədər, onun ətrafına qədər onların qoşunu gəlir Bakıya girməkdən ötürü. Binəqədinin cavanları, kişiləri, öz arvad uşaqlarını, qoçuları və beyləri, hamısı cəmaat cəm olub bir yerdə. Arvad uşaqlarını aparıb görədir, bağlarına qoyurlar və özləri gəlirlər burada ermənilərlə müharibədə, o döyüşdə döyüşüblər o dövrdə. Binəqədi özü müqavimət göstərir. Onlar kəndə girə bilmirlər, amma top atəşinə tuturlar kəndi və yeni tikilmiş minarəni, top burada mərmisinin də yeri var. 1973-cü ildə istəyirlər burada NKVD bunu söksün, dağıtsın. Allah rəhmət eləsin, o zamanın müdrik kişilərindən olub Həcı Əmrah, hansı ki burada hamam var, o hamam onun adına da kəndin hamamın olmadığı dövrdə hamam tikib xeyriyə bir işinə qoymuş bir insandır. O Həcı Əmrahın oğru Bayram olur. Bayram kolxoz sədri olur. Gəlir atasına müraciət edir ki, sabah gələcəklər məscidi sökməyə, nə edək? Deyir, kolxozda nə qədər artıq araba və digər əşyalar var, məscidi təmizləyin, doldurun ora. Bunlar səhər gələndə ki, o heyət gəlir sökməyə, baxırlar ki, artıq bura ambar kimi istifadə olunur. Yəni bu yolla məscidin sökülməsinin qarşısını aldılar və onu qorudular. Çox sağ olun, təşəkkür edirik maraqlı söhbətə görə. Fəaliyyətinizdə uğurlar diləyirik. Hörmətli tamaşaçılar, Bakının bütün kəndlərində olduğu kimi Binəqədi kəndində də sərdabə qəbirlərə rast gəlinir. Onlar özündə keçmişi və tarixi əks etdirir. Bu haqda bizə Əmrah müəllim təfərrüatı ilə məlumat təqdim edəcək. Bir daha xoş gördük. Neçənci əsrə gedib çıxır həmin qəbirlər? Qəbirstanlıq ətrafında tapılan arxeoloji zül qazıntılar zamanı tapılan bu daşlar 670-ci ilə təsadüf edir. Deməli, hələ qazıntılar olsa, bundan da ola bilsin ki, qədimi daşlar tapıla bilər. Əslində, kəndin yeri o çökək yerdə olub, bulaqlay deyilən yerdə olub. Orada müəyyən səbəblərə görə, sonra kənd qalxıb 22 yaşayış yerdir, yuxarıdadır. Deməli, 670-ci ildə tapılan burada daşlar vardır. Bugün özündə də hələ də araşdırma işləri aparılır. Araşdırma işləri aparılır. Qazıntılar olsa, yenə də o köhnə qədimi daşlardan tapmaq olardır. Həmin qəbirlər və bu daşlar tarixi abidə olaraq qorulub saxlanır. Qorulub yığıb saxlanmış o burada göstərmək üçün bənzinlər çəkmişdir. Bu bir daha Binəqədi kəndin nə dərəcədə tarixə, köklərə malik olduğunu sübut edir. Orxan, əsasən kənd cəmaatının tarixən məşğuliyyəti nə olub? Binəqədi kəndində demək olar ki, bütün sənət sahələri ilə məşğul olan insanlar olub. Əsas məşğuliyyətdə burada bir ev var, istəyirsiniz orada yaşayan bir sənətkarla sizi tanış edin. Onun həm əlləri qızıldır, həm də həyəti, bağ-bağçası Gülüstandır. Doğrudan, elə bizim də məqsədimiz istedadlı insanları tanıtmaq və dünyadan köçənləri yad etməkdir. Əlbəttə ki, böyük məmnuniyyətlə.
Hörmətli tamaşaçılar, gördüyünüz kimi bələdçi seçməkdə mən heç də yanılmamışam. Gəncdir, çox istedadlıdır, savadlıdır, filoloqdur, ixtisasçı və Azərbaycan Milli Elmlər Akademiyasında çalışır. Görək evdədirmi, dedi adam. Görəsən evdədir. Evdə olar. Səs gəlir, deyəsən evdədirlər. Xoş gördük, Mədəniyyət Telekanalı, Emil, Orxan. Cəbrayıl. Gələ bilərik. Çox sağ ol. Gəl. Orxan sizi çox təriflədi. Biz də gəldik. Xoş gəlmişsiniz. Çox sağ ol. Belə keçib, mən baxıram, dizayn, arxitektur baxımından çox fərqlidir, özəldir. Yəqin ki, özünüz təşkil etmisiniz. Təbiətin böyük vurğunuyam. Qəşəng bağ-bağçanız da var. Ya, gözəldir. Mən bu təbiiliyi sevirəm mən. Bax, burada görürəm daşları, onlar da nə vaxtsa sadə daş olub, amma indi artıq sənət nümunəsi. O dəniz qırağından maraqlarını yığıram, belə kompozisiyalar qururam. Bu da əl işinizdir. Bəli, bu da əl işinizdir, bir arabadır. Mən bax bu tərəfdən müsbət enerji hiss elədim. Anacan ailəşib orada. Bəli, anam da. Görürsünüz, Zərifə xanım, Həti xanım. Salamlaşaq. Xeyr duasını alaq. Bizim böyüyümüz, abi. Buyurun, siz keçin, bizi tanış edin. Hər vaxtınız xeyr olsun, xoş gördük. Sağ ol, çox sağ ol oğlum. Allah saxlasın sizi. Buyur, yenə xoş gəlib, səfə gəlmişsən. Nə sualım var, hamısını düppədüz deyəcəyim. Adınız Zərifə xanım. Övladım var. Hər şəhər bu gələcək, alnımdan, əlnimdən öpsün görək. Ay, bala, işin yox, ana, mən gəlməliyəm. O da sizin tərbiyənizdir, öz nəsiyyətinizdir. O da böyükləri olan hörmətdən irəli gəlir. Bilir ki, bax, bu kətdə həmin ənənələr yaşayır. Ənənələr hamısı yaşayır. 5 dənə övladım var, 5-ini də ali təhsil vermişəm, 3 simen fabrikdə işləmişəm, sonra balalarımı oxutdurmuşam. Bu Cəbrayıl gili Quliyevillər nesilindəndir. Onların nesilləri hamısı skulptordur, rəssamdır. Nəvələrim də oxşayıb, balalarım da oxşayıb. Biz də eşitdik ki, çox istedadlı sənətkardır. Bax, Orxan dedi ki, gedək yaxından tanış eləyək sizi. Gəlmişik sizin evinizə, yaxından tanış olmaq istəyirik. Köhnə ənənələr elə qalıb kəndimizdə. Nə dedik, kəndimizin böyüğü var, aqsaqqalı var. Mən indi Ağbüçəgən qalmışam, hamısı yaxşıdır. 41-ci ildə Xızda buynuzlu qoyunçılıq, Duzdağımız var, şor, mürdələbi şoru deyirlər. O, bir də qalxozumuz olub, bütün kənti saxlayıb. Şarlar əskər gedib, atalara, mənim öz atam gedib, əmlərim əskər gedib. Sonra hələ bu saxlayıb kəndi, yığıblar, yığışdırıblar, saxlayıblar kəndi. Allah sizə ömür versin, çox sağ olun. Allah canlı sağ olun. 90 yaşım var. Allah ömür versin. Əski ki olmayasınız bu evdən, ocaqdan. İcazə verin, biz Cəbrayıl müəllimin emalat xanasına yaxından tanışalım. Gəldik sizlə görüşək, xeyr duanızı alın. Gəlmişik, gedin. Hamısını tanıdım. Özüm də yaddaşım da yaxşıdır. Allah ömür versin, çox sağ olun. Biz... Sizə yaxşı yol. Çox sağ olun. Uğurlar olsun sizə. Çox sağ olun. Allah ömür versin, sağ olun. Hörmətli tamaşaçılar, hazırda biz Cəbrayıl müəllim emalatxanasındayıq. Əslində, hər zaman bizə sənətkarın xəlvətgahı maraqlı olub və biz burada olduğumuz halda sanki sehirli bir aləmə düşdük. İstərdik elə bir-bir sizin əl işlərinizə nəzər salaq, amma ondan əvvəl qeyd edək ki, siz impressiya sənəti ilə məşğul. Bəli, tətbiqi sənətin bir növüdür. Qeyri-ənənəvi deyirlər, çünki çox insanlar
rəssamlar məşğul olmurlar bu sənətlə. Çox böyük zövq, hövsələ, hünər və istedad tələb edir. Artıq və siz ağaclara sanki ikinci həyat ömür bəxş edirsiniz və onlardan bu cür sənət nümunələrini yaradırsınız. Yüzlərlə, yüzdən də çox, artıq yüzdən sonra saymamışam. Ağac növlərindən, bitkilərdən istifadə edirəm. Onları yonqar halına salıram. Artıq ondan sonra işə başlayıram. Məndə bir əsas prinsip odur ki, mən rəng işlətmədən ağacların öz təbii rəngləri ilə bu intarsiyalı istifadə edirəm. İtaliyada 15-ci əsrin ortalarında hardasa yaranıb və yəni yerləşdirmək yerinə qoymaq mənasında intarsiya sözü. Və siz də bax bu halda olan, bəli, bəlkə də artıq yararsız vəziyyətə düşən ağaclardan, bəli, daha sonra yonub, bax yonlar bu hala salırsınız və ikinci həyatı onlara bəxş edirsiniz. Burada çox Afrika ağacları, Asiya ağacları, Cənubi Amerika ağacları, yəni ağac növləri hətta. Bizim təbiətimiz də çox zəngindir. Demək olar ki, elə ağac növləri var, dünyanın heç bir yerində, məsəl üçün, bitmir. Hər şeydən istifadə edirəm, onun rənginə görə əlbəttə ki, liflərinə görə. Ağızlara düşən təbii ləkələr mənə daha çox maraqlandırır. Yəni təkcə bu ağacdır, ondan xoşum gəldi, yondum və bunu yapışdırdım, deyil. Deyil, əlbəttə ki, əsas mənim üçün onun rəngi önəmlidir. Bir də bilirsiniz necə də, ağızlarda o qədər yumuşaq rəng var ki, rəssamlar yaxşı bilir. Palitra ilə əlbəttə ki, müqayisə olunmaz mənim. Məndə olan rənglər, çünki orada milyonlarla rəssam palitrasında. Heç biz müqayisə etmək istəmirik belə. Ancaq rəssam axtarır o rəngi tap. Mən onu hazır tapıram, hazır olmuş aldım. Rəssam 6-7 rəngdən bir rəngi alır. Burada rənglər o qədər yumuşaqdır. Heç ancaq bir boyadan istifadə olunmur. Haradasa mən bu oturacağı görmüşdüm. Bu pişik də deyəsən heytdə qaçan pişikdir. Heytdədir, bəli. O bir dəfə gəlib ustonun üstündə oturmuşdu. Birdən mən baxanda gördüm, artıq mənə tema verir bu, belə qısa. Sonra saxladınız, oturdu orada, tez, yoxsa elə hafizənizdə olanı? Tez qeydiyyat aparıram. Bu işə gəldikdə köhnə, bəli, kəndi xatırladır. Bu köhnə binə qeydiyyidir, iş özü də hardasa bir 8-10 ilin işidir. Hörmətli tamaşaçılar, hazırda biz bələdçimiz Orxanın köməkliyi ilə kənd ziyalılarının birinin evindəyik. Təşəkkür edirik Orxan bizi. Bugün çox maraqlı insanlarla tanış elədin. Dəyərli həm söhbətlərimiz oldu. Hazırda da biz Tahir müəllimin ocağındayıq. Tahir müəllimin oğlu İsa və yaxın ailə dostu olan Təhməz. Yeri gəlmişkən Təhməz Binəqədi kənd sakini olsa da bizim məsul əməkdaşlardandır. Mədəniyyət telekanalında səs rejissoru kimi fəaliyyət göstərir, mütləq növbə gəlib çatacaq Təhməz sizə də. Amma ilk olaraq Aqsaqqal söhbəti və onun xeyir duası, maraqlı fikirləri bizim üçün çox dəyərlidir, önəmlidir. İstərik Tahir müəllim, sizdən başlayaq söhbətimizə. Gələn ayaqlarınız var olsun, sağ olun ki, bizim kəndə də yad eləmişsiniz. Biz bilirik ki, bugün özündə siz ziyalılarla yanaşı, gənclər çox fəaldılar. Elə gənclərdən söhbət açdıqda ilk olaraq biz Orxanla tanış olduq. Çox gözəl bələdçilik elədi bizə. Əgər icazə versəz, müraciət edək İsa'ya, o da bizə kəndin dəyərli ziyalılarla bağlı, hansılar ki, bütün dünyada mən deyərdim, şöhrət tapıblar və eyni zamanda Azərbaycanımızı tanıdıblar. Bugün onları biz yaşadırıq, təkcə istedadlı insanları deyil, eyni zamanda dünyalarını dəyişənləri də biz yad edirik, xatırlayırıq, gənc nəslə yaxından tanıdırıq. Buyurunsa. Xoş gəlmişsiniz bizim kəndimizə. Bizim kəndimizin bir çox hörmətli, tanınmış ziyalıları olub, həm kənd daxilində, həm ölkə daxilində ki, bugün biz o gənc nəsil olaraq onlarla fəxr edirik. Həmsinin onların bizi üçün qoyduqları milli mənəvi dəyərləri qorumağa çalışır. İstər ictimai, istər elmi sahədə göstərdiyi fəaliyyətlərinin izi ilə getməyə çalışırıq. O şəxsiyyətlərdən danışmışkən ilk növbədə Azərbaycanın ilk kimya professoru,
dahi alim Şıxbala Əliyevin adını çəkə bilərik. Şıxbala Əliyev 1910-cu ildə Binəqədi kəndində dünyaya gəlmişdi. Onun elmi fəaliyyəti əsasən 2-ci Dünya Müharibəsi illərinə təsadüf edirdi. O illərdə Yusuf Məmmədəliyevin yüksək aktanlı benzinin kəşfində Şıxbala Əliyevin də böyük rolu olmuşdu. Sovet hakimiyyəti dövründə Şıxbala Əliyevin bütün bu elmi fəaliyyətləri kənarda qalmamış, dəyərləndirilmiş və onu fədakar əməyə görə mükafatı ilə mükafatlandırmışdılar. Eyni zamanda müstəqillik dövründə də Şıxbala Əliyevin bütün elmi fəaliyyəti gözdən qaçmamış, onun 90 illik yubileyi dövlət səviyyəsində qeyd edilmişdir. Şıxbala Əliyevdən başqa təkcə Binəqədi kəndində yox, Azərbaycanda tanınan mərhum sənətkar Sona Aslanovanı da qeyd edə bilərik. Sona Aslanova 1924-cü ildə Binəqədi kəndində dünyaya gəlmişdi. İlk dəfə onu Azərbaycan səhnəsinə dahi Üzeyir Hacıbəyev gətirmişdi. O, bir neçə Azərbaycan filmlərində yadda qalan obrazlar canlandırmışdı. Bununla yanaşı Binəqədi kəndi bəyləri ilə, qoçuları ilə, ziyalıları ilə məşhur olub. Onların adlarını çəkərkən ilk növbədə Firidun bəy Aslanbəyovu qeyd etmək olar. Firidun bəy, ümumiyyətlə, onun ictimai fəaliyyəti çox geniş olmuşdu. 1918-ci ildə Binəqədi kəndi yaxınlığında erməni daşınaqları ilə baş verən müharibədə Firidun bəy çox yaxından iştirak eləmişdi. Bununla yanaşı Firidun bəyin ermənilərlə mübarizəsi təkcə bununla kifayətlənmir, həmsinin Cumhuriyyət dövründə, Qarabağda, xüsusən Əsgəranda gedən döyüşlərdə Azərbaycan əskərlərinə pul və dövrün silahları ilə yardım göstərmişdi. Sovet hakimiyyəti dövründən 2 dəfə həbs edilmişdir. Bunlarla yanaşı Binəqədi kəndi bildiyiniz kimi neft mədənləri ilə məşhur olduğu kimi, həm də neft qudaları ilə məşhurdur. Neft qudalardan adını çəkmişkən Molla Neftalını qeyd edə bilərik. Molla Neftalının həm Binəqədi kəndində neft mədənləri, Xəzər dənizində balıq vədəgərləri, həmsinin Bakı şəhərində, Dağıstanda fabriki, eyni zamanda Pirşağı kəndində malikanəsi var idi, hansı ki bu malikanə Sovet hakimiyyəti dövründə sanatoriya kimi məşhurlaşmışdı. Çox təəssüflər olsun ki, Molla Neftalını 1937-ci ildə öz qardaşı Kəblə Güllərlə birlikdə repressiya məruz qalmışdı. Bu repressiya illərində ümumiyyətlə təkcə bu iki qardaşla yox, bir neçə Binəqədi ziyalısını, alimini, din xadimini çox təəssüflər olsun ki, həbs edilmiş, bəziləri sürgün edilmiş, bəziləri isə güllələnmişdi. Bunlara misal olaraq Azam və Qüdrət Şükürov qardaşlarını misal gətirə bilərik. Bu iki qardaş Binəqədi kəndində haqqın, ədalətin bərpası üçün daim çalışmışlar. Qoçu kimi fəaliyyət göstərməklə yanaşı həm də qonşu kəndlərdə də böyük nüfuz sahibi olmuşdular. Ki, bu hər iki qardaş 37-ci ildə repressiya qurbanı oldular. Ondan əlavə, Binəqədi kəndinin müxtəlif dövrlərdə, müxtəlif zamanlarda, müxtəlif vəzifələrdə işləmiş, nüfuz sahibi olmuş kənd sakinləri olmuşdu. Ki, hansı ki biz bugün gənc nəsil olaraq onlarla fəxr edirik. Bunlara misal olaraq Bayram İsayevi, Ələsgər Musayevi, Kərbəlayı Əzimi, Cabir Aslanovi və başqalarını misal gətirə bilərik. Bayram İsayev kolxoz sədri işlədiyi dövrdə atası Həcəmrahla birlikdə həmən ki o biyaxçı məsciddi ki çəkdiyi, o məscidin qorunub saxlanmasında böyük səy göstərmişdilər və bunun nəticəsində 1937-ci ildə hər ikisi həbs edilmiş və Nargin adasında güllələnmişdi. Ki bugün də mənim atam həmən o Həcəmrahın Bayram kişinin nəvəsi olur. Bax, hələ yeri gəlmişsə bəlkə müraciət edək Tahir müəllimə. Bizə daha ətraflı baxdı, danışar, bəhs edər. Fəxr olunası oğlunuz var və çox xoşdur ki, bugün gənclər tarixi bu cür öyrənirlər və eyni zamanda müraciət etdikdə təfərrüatı ilə bu cür məlumatları bizə təqdim edə bilirlər. Həcəmra həm mənim babam, həm də Ələsgər əminin dayısıdır. 1915-ci ildə Həcəmra atası Hüseynə Məkkəyə ziyarətə gedirlər. Gedməmişdən qaba evlərdə İsa'nın yoldaşı qeyd edilir ki, biz için bir vari, sonra giyim eşyaları, berbezeyli şeyler getirersen. O zarfatsan qeyd edilir ki, mənim arzum var. Mən orada namazımı qılıb Məkkədə vəfat edəcəyəm. Burada nesə evde o kadar inanmıyorlar, ama ki onun arzusu olur.
deyib oğlumu Səzəmrağa deyərsiniz. Belə olub ki, bunlar gediblər Məkkəyə 1915-ci ildə. Atoğul bunlar Məkkədə namazını qalandan sonra İsa'nın halı dəyişir. İsa'nın halı dəyişəndən sonra oğlu biraz zaman olur, təşvişə düşəndə deyib ki, qorxma yenə. Mənim Allah-u Teala arzumu yetirdi. Orada vəfat edib, onun qəbri Məkkədədir. Əcəmrə sonra niyyət edib, gələndən sonra bu gördüyümüz o hamamı başlayıb tikdirməyə. Bugün Tarməm, nə yaxşı ki, bu tarix araşdırılır, gənclər tərəfindən maraq göstərilir və eyni zamanda sizi kimi ziyalılar, övladlarınıza, eyni zamanda maraq göstərənlərə bu tarixi faktları aşılırsınız ki, o unudulmur, təbliğ olunur və bugün biz Orxan nə qədər müasirik, bir o qədər azərbaycanlıyıq, azərbaycançılıq ideallarını qoruruq, saxlayırıq, təbliğ edirik. Bizim əməkdaşımız Təhməz də çox böyük hörmət göstərərək mədəniyyət nümayiş etdirib, mədəniyyət kanalının əməkdaşı olaraq başqa cür mümkün deyil. Sənin fikirlərin bizim üçün maraqlı olacaq. Buyur. Mən də bir daha öz kəndimiz adından, öz doğma televiziyamıza minnətdarlıq eləmək istəyirəm ki, sağ olun, gəldiniz, çəkdiniz bu tarixi, bu tarixi abidələri tamaşaçılarımıza tanıtdırdınız. Biz hər birinizə, Tarməm, sizə xüsusilə dərin təşəkkürümüzü bildiririk. Qonaqpərvərliyi nümayiş etdirdiniz. Bu dəyərli məqamlara nəzər saldıqda bizə tamaşaçılara məlumatları təqdim etdiniz. Artıq, hörmətli tamaşaçılar, biz proqramımızın sonuna doğru irəliləyirik və bugün biz Kəndimiz adlı kitabın Binəqədi səhifəsini birlikdə maraqladıq. Düşünürük ki, sizin üçün də maraqlı oldu. Növbəti dəfə sizin kəndinizə, Novxanaya gələcək. Gözləyin. Salamat qalın. Allah'a emanet.